tuturuq ki, İlham Əliyev əhalini Azərbaycanı müharibəyə qatacaq, kasıb uşaqları, bəli, bəlkə də üzr istəyirəm, kasıb uşaqlarının ölməsini sən bunu başqa cür deyə bilərsən. Amma vətən məsələsində varlının vətəni olmur. Vətən kasıbındır. Varlı mən kimisə qınamaq mənasında demirəm. Rəsul Quliyevdə, Mahir Cavadovda çoxları çıxıb gediblər. Onlar yaşayır, amma mənim, sənin gedib yaşamaq imkanımız yoxdur. Biz getsək, ya onların əlaltısı, köləsi olacaq, yaxud da gedəməyəcəyik. Yəni, bilirsiniz nətərdir? Vətən birinci növbədə kasıbındır. Təbii ki. Vətən birinci növbədə imkansızındır. Varlının 100 dənə şeyi var, villası var. Bu olmasın, o birində geyib yaşayacaq. Mən harada yaşayacaq? Bu kasıb harada yaşayacaq? Cilovluq soyqırımından sonra bizim ikinci soyqırım məsələmiz. Təbii ki, buna İlham Əliyev deyir, bizim orada 40 milyon soydaşımız var. Onlar da bizə nifrət yaratmağa çalışırlar. İlham Əliyevin o çıxışını xaricdəkilərimiz dedi, Türkiyədəkilər dedi, buradan da müəyyən. Amma mən güneydəkilərdən soruşdum, çox böyük ruh yüksəkliyi ilə qarşılayıblar. Mən buradan bunu da deyirəm. Mən dünən Reaksiya TV-də də dedim. İstəyir Azərbaycan vətəndaşı olsun və o Azərbaycan vətəndaşı hakimiyyətdə yaxud müxalifətdə olsun, daxildə və yaxud xaricdə olsun. İstəyir Azərbaycan vətəndaşı olmasın, istəyir hər hansı bir qurum olsun, təşkilat olsun, Azərbaycanın bütövlüyünün əleyhinə çıxan istənilən bir adam, istənilən bir millət, istənilən bir qurum Azərbaycanın düşmənidir, mənim düşmənimdir.